Ünlü Müziğe kanalından herkese selamlar. Eğer hala da kanala abone olmamışsa kanala abone olun. Bir sekete video. Bugün bir maraqlı proqram haqqında danışacağıq. Əksəriyyətiniz bəlkə də tanıyırsınız, istifadə edirsiniz. 2010-cu ildən proqram fəaliyyət göstərir. Proqram Music Smash adlanır. Bununla biz qulaq astığımız, hər hansı bir platformada qulaq astığımız mahnının sözlərini birbaşa ekranda izləyə bilirik. Eyni zamanda, yəni mahnı sözləri getdikcə karaoke, yəni formasında bir növ mahnı oxuduqca sözləri ekrana gəlir. Hal-hazırda proqramı quraşdıraq və istifadə qaydalarına baxaq. Proqramın ödənişli və ödənişsiz versiyaları var. Demək olar ki, bütün funksiyalarından ödənişsiz versiyada istifadə eləmək olur. Ödənişdə isə biraz animasiyalar əlavə ediblər, bir neçə əlavə funksiyalar əlavə ediblər. Ancaq yenə də ödənişsiz versiyadan istifadə edə bilərik işimizi görür. 3 giriş forması görürük girişdə. Bunun biri Google hesabımızdır, Facebook'dur və yaxud mail adresi ilə qeydiyyatdan keçməkdir. Hər hansı istəsəz onunla girib eyni funksiyalardan istifadə edə bilərsiniz, yararlana bilərsiniz. Mən Google hesabımla giriş eləyirəm. Bundan sonra istədiyi icazələri biz verməliyik. Proqramın normal işləməsi üçün icazə verildi. Gördüyünüz bu platformalarda çalışır. Spotify hesabım yoxdur mənim. YouTube'dan biz izah eləyəcəyik, YouTube'a baxacağıq. Və telefonun öz playerində, öz yaddaşında mahnılara qulaq astıqda da aktivləşir. Google Musiqi Player'in işarəsini də burada görürük. Buna da icazə verdikdən sonra bunlardan hər hansı biri varsa icazı Spotify'a icazə verməyin bir mənası yoxdur. Dediyim kimi yox, mən istifadə eləmirəm. Burada öz musiqi kitabxananıza belə deyək, qoşulun var və Spotify var. Biz musiqi playerini seçirik. Burada bizə Music Smash'in premium versiyasında nələr var, onları biz görürük. Əsas burada funksiyalardan biri offline rejimdə işləməsidir. Bu proqramı işləməsi üçün, musiqi sözlərimizi göstərməsi üçün mütləq internet əlaqəsi lazımdır. Ancaq burada qeyd olunmuş ki, premium versiyada buna ehtiyac olmur. Yaddaşda saxlanılmış offline sözlərdən sözləri bizə təqdim edir. Animasiyalı arxa fon və digər bu kimi funksiyalar bizə əsas lazım olan mahnının sözləridir. Onu da pulsuz versiyada, light versiyada bizə göstərir. Buradan bu pəncərəni bağlayaq və keçək YouTube'dan hər hansı bir mahnıya qulaq asmaq. Bir mahnı seçək test üçün. Musiqinin səsini almalıyam, çünki müəllif hüquqlarına görə mahnını tam verə bilməyəcəyik. Ancaq biz sözləri yəni ekranda görəcəyik. Mahnı hal-hazırda seçək və gördüyünüz kimi mahnı başlamağı ilə ekranda əlavə pəncərənin açılması və orada sözlərin getməsi eyni oldu. Burada aşağıda yenə premium 7 günlük premiumu bizə pulsuz təqdim edir. Yəni test versiyada da istifadə edib baxa bilərik. Burada yuxarıdan bir neçə seçimlərimiz var. Gördüyünüz bu dairə işarəsinə vursaq. Burada bir neçə seçim görürük. Mahnının sözləri hansı formada görünür? Hal-hazırda kompaktadır. Bu bir bölməni seçdikdə isə daha bir iki cümlə belə deyək. 2-3 cümləni bizə göstərir. Kompakta məncə daha yaxşıdır. Burada arxa fondakı arxa fonun rəngini seçə bilərik. Seçdikcə gördüyünüz kimi dəyişir, zövqünüzə uyğun, hansı sizə rahatsa onu seçib istifadə edirsiniz. Bundan başqa ekrandakı pəncərənin rejimi var, burada yenə kompaktadır. Bu bir digərini seçdikcə tam ekran bu o qədər də rahat olmur. Biz istifadə edə bilmirik, bütün ekranı zəbt edir belə deyək. Ona görə elə kompakt yaxşıdır ki, bunu istədiyimiz ekranın istədiyimiz hissəsinə gətirib istifadə edə bilək. Burada gördüyünüz aşağı küncdəki X-i seçdikdə isə burada
bu pəncərə bağlanır, ancaq ekranda aktiv qalır. Yenə də istəsəz üzərinə vurur, yenə gəlir. Tam bağlamaq üçün isə bu dairəni tutub bu aşağıdakı kisim üzərinə gətirdikdə bağlanır. Başqa bir özəlliyi də ən sevdiyim özəlliklərindən biri, bəlkə sizin üçün də maraqlı olar. Hər hansı bir start, hər hansı bir sözü paylaşmaq üçün hansısa redaktor proqramlarına ehtiyac yoxdur. Bu özü istədiyiniz bölməni seçib, istədiyiniz fonda, dizaynda paylaşmağa imkan verir. Bunu da yoxlayaq. 3 nöqtəyə yenidən daxil oluruq. Və gördüyünüz burada mahnı sözlərinin kartını yarat. Gördüyünüz bu 4-cü bölməyə daxil oluruq bu hissəyə. Burada hal-hazırda hansı seçilibsə, gördüyünüz formada altdan da proqramın logosu olmaq şərti ilə bizə paylaşmağa imkan verir. Burada 3 seçim görürük aşağıda. Birincidə seçdiyimiz stat haradan olsun. Bunu seçsək, bütün mahnının sözləri gəlir. Əgər siz oranı istəmirsiniz, hal-hazırda oxuduğun avtomatik seçir. Siz o bölməni istəmirsinizsə, deyək ki, misal üçün buradan bu sözü istəyirsiniz, seçirsiniz. Təsdiqləyirsiniz və gördüyünüz kimi həmin söz bura gəldi. Buradan arxa fonu seçirik. Bu fotoaparat şəklinə vursaz, qaleriyanız açılacaq. Oradan qaleriyadan istədiyiniz şəkil seçəcəksiniz. Və yaxud da burada özünün şablonları var. Seçdikcə üzərinə əlavə olunur. Təsdiqləsək, buradan font seçimi olacaq. Font seçimi isə bu üçüncü gördüyünüz bölmədən fontu daha doğrusu şrift, daha düzdürsün şrifti buradan seçirik, bunu da təsdiqləyirik. Təsdiqlədikdən sonra artıq biz bunu paylaşa bilərik. Gördüyünüz bu paylaşım işarəsini bunu hissədən toxunaraq istədiyiniz şəxslə ya WhatsApp-dan və yaxud digər sosial şəbəkələr üzərindən rahat bir şəkildə paylaşa bilərsiniz. Bugünlük bu qədər. Növbəti videolarda görüşənə dək. Kanala abunə olmamışsa abunə olub, videonu bəyənməyi unutmayın.